Naxçıvan Muxtar Respublikası Ali Məclisinin keçmiş sədri Vasif Talbov vəzifəsindən istifa verəndən sonra medianın bir nömrəli personasına çevrilib. Yerli mətbuatda hər gün Vasif Talbov və onun övladları Seymur Talbovla Rıza Talbov haqqında yeni faktlar dərc olunur. Qaynarinfo.az-a istinadlı xəbər verir ki, Seymur Talbov haqqında maraqlı məlumat paylaşılıb. Bildirilir ki, 1988-ci ildə anadan olan Seymur Talbov 2003-cü ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq və Beynəlxalq Münasibətlər ixtisasına qəbul olub. 2003-cü ildə Seymur Talbovun 15 yaşı olub. Onun bu yaşda universitetə necə qəbul olması isə bəlli deyil. Məlum olub ki, Seymur Talbovun rəsmi tərcüməyi halında, eyni zamanda onunla bağlı anket məlumatlarında da 2003-cü ildə universitetə qəbul olduğu qeyd olunub. Məlumat üçün bildirək ki, Seymur Talbov Naxçıvan Dövlət Universitetinin prorektoru vəzifəsində çalışıb. Eyni zamanda Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatıdır. Vasif Talbov istifa verdikdən sonra Seymur Talbov da prorektor vəzifəsini itirib.